Kirayə bazarı ilə bağlı son günlər narazılıqlar var. Axtarışda olanlar uyğun qiymətə mənzil tapmamaqla yanaşı, bəzi əmlakçıların fırıldaqları ilə üzləşirlər. Belə ki, saytlarda yerləşdirilən bəzi mənzillər real fotoları əks etdirmir. Həmçinin, vətəndaşdan kirayə haqqı ya öncədən alınır, ya da müəyyən məbləğdə beh tələb olunur. Hər ilin demək olar sentyabrın əvvəlindən başlayaraq birinci yarısına qədər bəzi yalan saytlarında daha ucuz qiymətə tam təmirli otaq sayıları çox olan mənzillərin daha ucuz qiymətə elanları verilməsi ilə rastlaşırıq. Bu tip elanlar daha çox fırıldaqçılar tərəfindən verilir ki, bahalı mənzillər ucuz qiymətə elanı yerləşdirirlər və xüsusən də bölgələrdən tələbələr həmin elanlarla bağlı zəng vurarkən həmin mənzillərin çox təcili kirayə verildiyini və kirayə götürmək istəyən şəxslərdən 5 şəklində pullarını, kartlarını göndərməsini və yaxud evin, mənzilin pulunun tam ödənilməsini tələb edirlər və daha sonra məlum olur ki, həmin ev yox imiş və həmin şəxslər fırıldaqçılardır. Ekspertlər vətəndaşlara kirayələmək istədikləri mənzilə baxış keçirmədən beh verməməyi tövsiyə edirlər. Bundan başqa, tərəflər arasında müqavilə bağlanması mütləq sayılır. Vətəndaşlara tövsiyə edərdim ki, əgər bir kirayə mənzil axtarırsa vətəndaş, yaxınlaşsın əmlakçının ofisinə. Çalışsın ofisi olan əmlakçıya yaxınlaşsın ki, çünki onun yeri, işi və vəyinlə işlədiyi haqqında sənədlər tələb eləsin. Bilsin ki, bu adam həqiqətən bu şəxs hüquqi fəaliyyət göstərir. Əmlakçının əlaqə saxladıqda kirayə sahibi olsun, fərqi yoxdur. Evi gedib görməmiş, araşdırmamış heç kimə beh atmasın, pul atmasın. Yəni kartına ən çox dələduzluq halları belə halda baş verir. Bəzən evdə baş verən xoşagəlməz hallarla bağlı da tərəflər arasında tez-tez münaqişə yaranır. Buna görə də mənzili kirayə götürən onun sahibindən sığorta tələb etməlidir. Çünki sığorta olunan evlərdə dəymiş zərəri tərəflər deyil, sığorta şirkəti qarşılayır. Nilufər Səlim, Emin Tağıyev, Tele Səhər.